Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. U aleykum salam və rəhmətullah və bərəkətu. Qardaş soruşur ki, iki hədis vardır. Zahirən bir-birinə zidd olan və uyğunşmamazlıq olan bir hədislər kimi ilk oxuduqda insanın qarşısında bu şəkildə açıqdadır. Bu hədislərin arasını necə zəmin etmək olar? Bu hədislərdən biri Tirmizi rahimehullahın 2352 rəqəmi ilə Ənes radhiyallahu anh-dan rivayet etdiyi hədisdir. Hansı ki, orada Allahın Resulü Məhəmməd sallallahu alayhi və sallam deyir ki, "Allahum, məni miskinlər kimi yaşat, miskinlər kimi öldür." və kiyamət günüdə miskinlərin dəstəsində və zümrəsində həşr edir. Rəbbəxə bir hədis vardır ki, Məhəmməd sallallahu əleyhi və səlləm kasıbçılıqdan, fəqir olmaqdan Allah'a sığınır və Allahdan zənginlik istəyir. Bu iki hədisin arasında qardaş soruşur ki, ziddiyyət və bir-birinə uyuşmaması, düz gəlməməşlik varmı? Qardaşlarım, burada üzərində danışmaq istədiyim hədis Tirmizi Rəhiməhullahın rivayet etdiyi hədisdir və ümumilikdə həm bu hədisin mənasını və həmçinin bu 2 hədis arasında ziddiyyətin olub-olmaması barədə qeyd edib alimlərin sözlərini söyləyəcəm. Tirmizi Rəhiməhullahın 2352 rəqəmi ilə rivayet etdiyi bu hədisə Tirmizi Rəhiməhullah özü bu gərrip hədisdir deyərək hökm vermiş və sahi olmadığını bəyan etmişdir. İbn Mace, rahimehullah da 4126 rəqəmi ilə rivayet etdi. Hədisdə Əbu Səidən Xudri radiyallahu anhdan deyir ki, bu hədisi əksər ilim əhli zəif saymışlar. Bu hədisin zəif olduğunu qeyd etmişlər. Həmçinin qardaşlarım, əgər fərz etsək ki, bu hədis səhihdir, burada miskin olmaqdan Murad və istənilən məsələ və istənilən şey malın azlığı, yəni əlində pulun olmaması, ağb və möhtac olunması deyil. Burdakı miskinlik təvazüşarlıq və nəfsinin aşağı olması və insanın təkcəbbürlü olmaması deməkdir. İbn Kəsir, rahimahullah, El-Bidayə və En-Nihayə 6 drop 75-də deyir ki, İbn Məcənin Əbu Səid el-Xudridən rivayət edildi ki, hədisdə hansı şey? Allahumma əhyinə miskinlən, Allahumma məni miskin olaraq yaşat, miskin olaraq öldür və qiyamət günü də miskinlərin zümrəsində həşr et. Bu hədis zəif hədisdir. Və o sabit deyil. Və orada Yazid ibn Sinanın zəif olduğunu o çox zəyif olduğunu qeyd edir və hədisin qəbul olunmayacağını qeyd edir. Və həmçinin Tirmizi rahimahullah başqa bir yöndən bu hədisi rivayet etmiş və hədis qərib hədisdir demişdir. Və həmçinin İbn Kəsir rahimahullah deyir ki, bu hədisin isnadında zəiflik, mətnində isə nəkar var. Allah daha gözəl bilir. Və həmçinin Hafiz tənxistə 3 drop 109 rəqəmində bu həncəsə qeyd etdikdən sonra deyir ki, bunu Tirmizi rahmehullah rivayet etmiş və buna qərib hədis demişdir və onun isnadı da zəifdir. Və bu bambda e, İbn Macənin Əbu Said radiyallahu anhu-dan rivayet etdiyi başqa bir hədis vardır. Onun isnadı da çox zəifdir. Və başqa bir bu hədisin yolları da vardır. Hansı ki, Müstadrəkdə Ata Ə, atadan rivayet olunub ə, və həmçinin Beyhaqi Ubada ibn Samitdən rivayetli bunlar hamısı hədisdir, zəifdir. İbn Teymiyyə rəhiməhullah bu hədis haqqında soruşulduğu zaman deyir ki, bu hədis insanlar arasında rivayet olunan hədisdir. Lakin bu sabit olmayan zəif hədisdir. Və bu hədis mənası əgər Onun səhih olmasını fərz etsək, Allahım məni miskin olaraq yaşat, yəni məni səndən qorxan olaraq, mütavazi və təvazökar olaraq yaşat deməkdir. Lakin bu cür ləfz Məhəmməd sallallahu əleyhi və səlləm dən varid olmamışdır. Bu hədis sabit deyildir. İbn Teymiyyə rahiməllahu bunu El-Fətava və Mecmûə El-Fətava 18 drop 357 rəqemində qeyd etmişdir. İbn Teymiyyə rahimehullah yenə də Mecmu'al Fətavanın digər bir yerində 18/326-da e, deyir ki, bu hədis haqqında bu hədisi Tirmizi rahimehullah rivayet etmiş və həmçinin bu hədisi Əbul Farac ibnül Cəuzi rahimehullah da e, uydurmalar qismində e, qeyd etmişdir. Bu hədis istər ləfzi sabit olsun, istər yox, bu e, səhih hədis deyildir. Və burada nəzərdə tutulan miskin, yəni tənfə layiq olan, təvazucu, Allahdan qorxan biri deməkdir. İbn Teymiyyə rahmehullah davam edir, deyir ki, burdakı miskinlikdən istənilən və murad edilən malın və pulun olmaması, möhtac bir şəkildə düşməsi Demək, deyindir. Və həmin İbn Teymiyyə rahimehullah davam edir, deyir ki, ola bilsin ki, hətta insan fəqir olsun, lakin təkəbbürlü, cəbbar olsun. Necə ki, Məhəmməd sallallahu əleyhi və səlləm səhih hədisdə deyir ki, üç sinif insanlar vardır ki, Allah onlarla danışmaz və qiyamət günü onlara nəzər etməz və onlara baxmaz və onları günahlardan təmizləmiz və onlara şiddətli əzab olacaqdır. 1-ci növ insan yalançı padşah, 2-ci təkəbbürlü fəqir, 3-cü zinakar qoca. Burda Ümmetimə Rəhiməhullahın demək istədiyi budur ki, insan fəqir ola bilər, lakin həmçinin bununla yanaşı can bardaqlar təkəbbürlü də olar. Amma Məhəmməd sallallahu alayhi və sallemin Bu hədis əgər sabit olsaydı, hansı ki bu hədis səhih deyil, burdakı miskinliyin istənilməsi malın olmaması demək deyil. <kürk> Burada təvazökar olmağın istənilməsidir. Allahdan qorxan olmağın istənilməsidir. Necə ki Məhəmməd sallallahu əleyhi və səlləm deyir ki, mən qulam və qullar kimi də, yeyər qullar kimi də oturur-duraram. Miskin ə, insanın nəfsində olan bir əxlaqdır. O da təvazökarlıq, yumşaqlıq, təkəbbürlü olmanın əksi və Allahdan qorxmaq deməkdir. Necə ki Məryəm surəsinin 32-ci ayəsində İsa aleyhissalam valideynlərinə, ə, valideyninə, anasına yaxşı bir övlad və cəbbara Allah'a qarşı da təkəbbürlü olmayan bir olduğunu deyir. Və həmçinin Lisânül-Arab 3216-da da, da fakirnə miskinin, miskinin nə olduğu orada qeyd edilir. Və miskin sözünün lüğətdə əsli insanın təvazökar olmasıdır. Fakir isə möhtac olan, malı olmayan ehtiyacını bir eləməkdir. Onun üçün Muhammad sallallahu alayhi ve sellem ayə bu hadis sabit olsaydı, orada məni fəqir olaraq yaşat demir. Bu fəqirlə miskin sözünün arasında fərq var. Ola bilsin ki, bu hədisin tərcümə edilməsində bizim dildə miskinlə fəqrin eyni mərtəbədə tutulması vardır, amma ərəb dilində bu belə deyillər. Miskinlə fəqrin arasında fərq vardır faqir malı olmayan, möhtac olan kəsib deməkdir. Miskin isə təvazuqar, sakit və nəfsi, əxlağı üstün, Allahdan qorxan gözəl bir şəxs deməkdir. Və bu hədis əgər səhih olsaydı, Muhammad sallallahu əleyhi və səlləmin "Allahım məni miskin kimi yaşat" deməsi burada təvazuqar olaraq Allahdan bunu istəməsidir. Cəbbar və mütəkkəbbir təkəbbürlü olmamasını Allahdan istəməsidir. Rəbbinin qarşısında təkəbbürnü olmadan onun qarşısında nəfsinin alçaldılması və sındırılmasını istəməsidir. Və şeyx buyurur ki, burada məsələ insanın burdakı miskinlik, möhtac, fəxir olması demək deyil. Və həminini bunu nəql edib İbn Həcər təlxişdə 3 drop 109 rəqəmi ilə Bey Haqidan o da bu hədis barəsində eyni şeyi demişdir. Və Bey Haqi rahimehullah deyir ki: Mənim nəzərimdə Məhəmməd sallallahu əleyhi və səlləm-in miskinliyi istəməsi bu malın azlığının istənilməsinə aparması demək deyil. Burdakı məna təvazökar olmasına olmağa insanın düşməsini deməkdir. Çünki insan təsəvvür edə bilməz ki, bir kəs kasıb olmasını, möhtac və heç bir əlində malın olmamasını istəsin. Əgər bu hədis səyyi olsaydı, o zaman sən ümmətin halını düşün. Kimsənin əlində malı olmadan, pulu olmadan ölkənin halı düşdüyü iqtisadi problemlərinə və vəziyyətlərinə bax. Burdakı miskinliyin istənilməsi nəfsinin təvazökar olmasını istəməkdir. Və fəxrlikdən Allaha sığınılması isə möhtac olmaqdan, kimsəyə əl açmaqdan, malsız, mülksüz, kasıb olmaqdan Allaha sığınmaqdır. Allah daha gözəl bilir. Və sallallahu əleyhi və səlləm Muhammed və alə alihi və səhbihi və səlləm.